Hər vaxtınız xeyir. Mən Uca rayon Mərkəzi Kitabxana Sisteminin 13 saylı filial Xələçkən Kitabxanasının müdürü Güldəstə Rəfiyeva. Mən bugün sizlərə 28 ildir düşmən tapdağı altında olan Laçın rayonu haqqında danışmaq istəyirəm. Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünün davamı nəticəsində Laçın rayonu 18 may 1992-ci ildə işğal olunub. 1992-ci il mayın 8-də Şuşa şəhəri ermənilər tərəfindən işğal olunduqdan sonra Ermənistan silahlı qüvvələri Laçın rayon mərkəzini intensiv olaraq ağır artilleriya silahlarından atəşə tuturdu. 1992-ci il mayın 16-dan 17-sinə keçən gecə Şuşa şəhərinin Turşusu deyilən ərazisindən və Ermənistanın Görüs rayonu istiqamətindən hücuma keçən erməni ordusu mayın 18-də Laçını işğal edib. İşğal nəticəsində Laçın rayonunda 300-dən artıq hərbi və mülki şəxs həlak olub və itkin düşüb. Hazırda 77 min nəfərdən artıq Laçın sakini Azərbaycanın müxtəlif bölgələrində məcburi köçkün qismində yaşayır. Ermənistan tərəfindən rayonda dövlət və özəl mülkiyyətə ciddi zərər yetirilib. Belə ki, 217 mədəniyyət, 101 təhsil, 142 səhiyyə müəssisəsi, 462 ticarət, 30 rabitə, 2 avtonəqliyyat və müxtəlif təyinatlı istehsal müəssisələri talan və məhv edilib. 54 dünya, 200-dən çox yerli əhəmiyyətli tarixi abidə vandalizmə məruz qalıb. 6-cı əsrə aid Alban Ağoğlan məbədi, 14-cü əsrə aid Məlikəjdər türbəsi, Qaraqışlaq kəndində məscid, Zabux kəndində qədim qəbristanlıq bunların sırasındadır. Laçın Tarix Müzeyi və onun qızıl, gümüş və tunç sikkələrdən ibarət qədim kolleksiyası talan edilib. Ali Xəlifə Ocağı Laçının Böyük Seyidlər kəndində idi. Qarabağın ən ağır seyidlərindən sayılan Ali Xəlifə həmin kətdə dünyasını dəyişmişdi və məzarı üstündə sərdabə tikilmişdi. Ulud səzdəgahlardan biri də məhz Ali Xəlifənin ocağı idi. Laçının müqəddəs yerlərindən biri də Böyük Seyidlər kəndindəki Seyid Hüseyn ziyarətgahı idi. Bu kətdəki ziyarətgahların sırasına daxil olanlardan biri də Güllü Qəbir Piri adlanırdı. Orada Hacı İbrahim Ağa dəfn edilmişdi. Məlumatları əsasən o, Qarabağ ellərinin ağır övliyalarından sayılan Xudabəndə xəlifənin nəvəsi idi. Ağoğlan qəsri Laçının Mirikkən çayının kənarında hündür bir yerdədir. Cizimlidə məbəd, qədim ambar, Giləbirdəki Sarı Aşığın qəbrüstü ziyarətgahı, Zeyvədə Şeyx Əhməd, 1-ci və 2-ci Sultan Baba, Mirikkənddə 15-ci əsr məbədi, Qarqışlaqda Dəmirovlu Pir məbədi, Xan qəbristanlığındakı Zəngəzurun sultanları Qara Murtuzə bəyin türbəsi, Şeyx Şamillə dostluq etmiş, ona kömək göstərmiş Cəbrail bəyin türbəsi, Araflıda Murtuza Sultanın anasının türbəsi, Pircahan çayında Məşədi Mehralının arxitekturalı və Mirikkən körpüləri kimi tarixin nadir inciləri erməni vandalları tərəfindən darmadağın edilib. Laçın rayonu 1930-cu ildən inzibati ərazi vahidi statusu alıb. 1835 kvadrat kilometr ərazisi olan rayonun 121 kəndi var.